Füzulinin işğaldan azad olunan ərazilərində geniş quruculuq qabaqlı işləri aparılır. Görülən işlərin nəticəsidir ki, artıq Respublikanın bir çox bölgələrində yaşayan füzulilər rayon ərazisinə qayıdırlar. Bir tərəfə Səngər, bir tərəfə sərhəddə yerləşən Horadiz şəhərinin timsalında bunu görmək bir daha mümkündür. Horadizə ilk dəfə gələnlər şəhər qapısında quraşdırılan elektron tablodan şəhər haqqında ilkin məlumat ala bilərlər. Tabloda oranın ermənilər tərəfindən işğalı, azad edildiyi tarix, həmçinin ərazisi, təbiəti və əhalisinin sayı barədə məlumatlar yerləşdirilib. Horadizdə yolların kənarlarına ağaclar əkilib, yaşıllıqlar salınıb. Füzuli rayon icra hakimiyyəti ilə yanaşı, rayonun bütün idarə və müəssisələrinin inzibati binaları Horadizdə inşa edilib. Müharibədən zərər çəkən evlər əsaslı təmir edilərək sakinlərin istifadəsinə verilib. Görülən işlər sayəsində Respublikanın bir çox rayonlarında məskunlaşan füzulilər geri qayıdıblar. Burada şəhər deyim olur ki, tamamilə düşmən tərəfindən dağıdılmış, yandırılmışdı, qarət olunmuşdu. Şəhərdə salamat evlər heç bir qalmamışdı, müəssisə qalmamışdı, hamısı məhv edilmişdi. Son 2010-cu ildən başlayaraq, əsasən 2010-cu ildən başlayaraq, Horadiz şəhərində güclü abadlıq, quruculuq işləri, yenidən qurma işləri başlandı, yaşıllıq, parklar salındı. Horadiz şəhərində 7 hektar ərazidə Böyük Bayraq meydanı da salınıb. Orada 7000-dən artıq Eldar şamı becərilib. Hazırda isə qarşıda duran əsas məsələ Horadizdəki əhalinin daimi iş yerləri ilə təmin olunmasıdır ki, bu istiqamətdə də bir sıra işlər həyata keçirilir. Elmir Həsənov, Daşqın Abdullayev, Ziya İsmayılov, Füzuli, Horadiz.